Təlim iştirakçıları öncə dövlət müstəqilliyinə və Ulu Öndərin həyat və fəaliyyətinə həsr olunmuş sərgiyə tamaşa ediblər. Toplantı iştirakçıları əlamətdar bayram münasibəti ilə təbrik edilib. Dövlət müstəqilliyinin qazanılmasından ötən 24 ilin Azərbaycan tarixinin mürəkkəb, çətin, eyni zamanda ən şərəfli dövr olduğu diqqətə çatdırılıb. Suverenliyin qorunub saxlanılmasında, daha da möhkəmlənməsində, dönməzliyin təmin edilməsində Heydər Əliyevin əvəzsiz tarixi xidmətləri bir daha yada salınıb. Heydər Əliyevin hakimiyyətdə olduğu dövrdə xalqın tarixi inkişaf yolu keçdiyi, qüdrətli şəxsiyyətin qətiyyətli iradəsi sayəsində müstəqilliyimizin qorunduğu və dünya dövlətləri birliyində layiqli yer tutduğu vurğulanıb. Bildirilib ki, Azərbaycanın müqəddəratının həll edildiyi ən ağır günlərdə vətəndaş qarşı durmasının aradan qaldırılması, ictimai-siyasi sabitliyin və inkişafın təmin olunması, ölkəmizin dünya birliyində layiqli yer tutması məhz Ulu Öndərin yenilməz iradəsi sayəsində mümkün olub. Heydər Əliyevin müəyyənləşdirdiyi inkişaf kursunun bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyi və nəticədə ölkəmizin möhtəşəm nailiyyətlər qazandığı qeyd olunub. Daha sonra dövlət müstəqilliyinə həsr olunan inşa müsabiqəsində qalib gələn məktəblərə hədiyyələr verilib. Toplantı konsert proqramı ilə davam edib. Pərvanə Mustafayeva, Səadət Rəhimova, İsmayıllı.